İsrailin Xarici İşlər Naziri İranın nüvə silahına sahib olmasına imkan verməyəcəklərini və bunu nüvə müzakirələrində iştirak edən ölkələrə, xüsusən də Amerika Birləşmiş Ştatlarına açıq şəkildə çatdırdıqlarını bildirib. Nazir İranın nüvə proqramını dayandırmağın İsrailin əsas təhlükəsizlik və xarici siyasət imtihanı olduğunu bəyan edib. Prioritetimiz təbii ki, beynəlxalq əməkdaşlıq şəklində hərəkət etməkdir. Lakin lazım gələrsə, özümüzü müdafiə etməkdən də çəkinməyəcəyik. İranın dünyanı sistematik şəkildə aldatdığına dair kəşfiyyat məlumatlarını müttəfiqlərimizlə bölüşdük. İranın yeganə məqsədi sanksiyaları ləğv etmək və nüvə proqramına, Hizbullah, Suriya, İraq və dünyadakı terror şəbəkəsinə milyardlarla dollar köçürməkdir. İsrail İranla razılaşmaya qarşı deyil, amma yaxşı razılaşmaya. Biz İranın nüvə proqramına, maliyyə resurslarına və terror şəbəkəsinə nəzarət etməyəcək razılaşmanın əleyhinəyik.